Azərbaycanın milli qəhrəmanı Sədiyev Bəzir İsaoğlu 1961-ci il iyunun 6-sında Gürcüstan Respublikasının Marnov rayonunun Aşağı Qullar kəndində anadan olmuşdu. Orta təhsilini Qərbi Azərbaycanda alan Vəzir daha sonra Tiflis Ali Hərbi Artilleriya Məktəbinə daxil olur. Vəzir Sədiyev Əfqanistan müharibəsində iştirak etmişdi. O yüksək səviyyəli xidmətinə görə mayor rütbəsi almışdı. Xocalı soyqırımından sonra könüllü olaraq müharibəyə gedir. Vəzir Laçın, Qubadlı, Füzuli, Ağdərə rayonlarında gedən döyüşlərdə yaxından iştirak edir. Milli orduda artilleriya hissələrinin yaranmasında böyük xidmətləri olur. 1993-cü il 19 fevral Həsənzir kəndi uğrunda gedən döyüşlərdə Vəzir Sədiyev qəhrəmancasına həlak olur. Ailəli idi. Bir övladı qalıb. Azərbaycan Respublikası Prezidentinin 15 yanvar 1995-ci il tarixli 262 saylı fərmanı ilə Sədiyev Vəzir İsa oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdi. Şəhidimiz Bakı şəhərində Şəhidlər Xiyabanında dəfn edilib. Qəhrəmanımızın 60 illik yubileyi qeyd olunur. Allahdan şəhidimizə rəhmət diləyirik. Məkanı cənnət olsun.